Salam başına gətirilən bütün müsibətlərə rəğmən halından məmnun şəkildə sükut edən Azərbaycan xalqı. Azərbaycan Saat Radiosu nəfrində xəbər blokunun vaxtıdır. Bu gün də sizə Azərbaycan reallıqlarından mən Türkiyəli Azərtürk bəhs edəcəyəm. Cəbhə xəttində aprel hadisələri zamanı həlak olan Azərbaycan hərbiçilərinin meyidləri ermənilər tərəfindən təhqir olunub. Azaldığın məlumatına görə bunu hərbi prokurorun böyük köməkçisi, Polkovnik Səfər Əhmədov Milli Məclisdə təmas xəttində son hadisələr, beynəlxalq humanitar hüququn problemləri mövzusunda keçirilən dinləmələr zamanı deyib. Onun sözlərinə görə Azərbaycan tərəfinə təhvil verilmiş hərbi qulluqçularımızın meyidlərinə baxış zamanı meyidlərin təhqir edildiyi məlum olub. Belə ki, onlar öldürüldüyüdən sonra meyidlər üzərində təhqiramiz hərəkətlərə yol verilib. Məsələn, bir neçə hərbi qulluqçunun qulaq seyvanı kəsilib, gözü çıxarılıb, qarın boşluğu yarılıb. Bununla bağlı hazırda Tərtər rayon hərbi prokurorluğu tərəfindən cinayət işi başlanıb, istintaq aparılır. Səfər Əhmədov onu da əlavə edib ki, 26-28 aprel tarixində Tərtər rayonu Əksipara kəndi atəşə tutulub. Kənd ərazisində pambıq sahəsində partlamamış top mərmisi aşkar edilib. Onun zəhərli 122 mm çaplı top mərmisi olduğu üzə çıxıb, cinayət işlərinin istintaqı davam etdirilir deyə o bildirib. Mən ermənilərin bu vəhşiliyi törətdiyinə zərrə qədər də şübhə etmirəm. Çünki adamların Zori Balanyan kimi bir müəllimi var. O Balanyan ki, Xocalının işğalı zamanı əsir götürülmüş körpələrin diri-diri dərisini soyub, bir insanın dərisiz neçə saat yaşaya bildiyini təcrübədən keçirib. Amma bu alçaqlığı, bu vəhşiliyi edənləri başa düşdüm, adı üstündə, düşməndirlər. Bəs bir gündə qəhrəmancasına şəhid olmuş yüzdən artıq qardaşımızın 40 mərasimi günündə atasının doğum günü şərəfinə konsert təşkil etdirən prezidenti necə başa düşək, buna nə ad verək? Axı o bu hadisədən cəmi 20 gün əvvəl Tərtərdə şəhid anasını qucaqlayıb gözyaş axıdırdı. Onun xanımı Mehriban Əliyeva deyildimi şəhidlər üçün ehsan süfrəsi açıb şəhid analarına titrək səslə, mən də bir anayam, sizi başa düşürəm, acınızı bölüşürəm deyə. Bəs birdən-birə nə oldu? Axı nə dəyişdi? İndiki universitet bitirən ağıllılar başlayacaqlar ki, bu kanal ermənilərə xidmət edir, xalqdakı yüksək döyüş əzmini aşağı salır kimi şərhlər verməyə. Amma əslində bu xalqın döyüş əzmini 24 ildir şəhid ailələrinə balalarının qan pulunu verməyə, öz balalarına Dubaydan Virginia adalarına kimi milyonlarla dəyər olan mülklər almış prezident sarsılıb. Bu xalqın döyüş əhval ruhiyyəsini əsgərlərimiz canı bahasına irəliləyərkən, düşmənə ağır zərbələr endirərkən biz Ermənistanın xahişi ilə ikinci dəfə atəşə zimzaladıq deyən Ali Başkomandan sındırdı. Ermənistan tərəfinin xahişi ilə aprelin 5-də biz razılıq verdik ki, atəşkəs bərpa edilsin. Amma mən sizi də başa düşürəm. Bizə erməni dərmanına su tökməkdə, xalqdaşı döyüş əzmini sarsıtmaqda itham etmək sizin üçün təhlükə yaratmır. Onun üçün də belə rahatlıqla, ağına bozuna baxmadan bizlərə qara yaxırsınız. Amma nə qədər təhlükəli olmağından asılı olmayaraq, ədalət naminə deməliyəm ki, ölkədə müharibə gedən vaxtı Türkiyədə gödəkçi alveri ilə məşğul olmuş bir ali başkomandan bizi heç vaxt Qarabağa qovuşdurmayacaq. Qızğın döyüşlər isə davam edir, amma cəbhə xəttində deyil, cəbhədən xeyli kənarda. Məsələn, Kürdəmirdə. Qıraqdan qaydasız döyüşü xatırlatsa da bu döyüşün də öz qaydaları var. Məsələn, burada kimin haqlı, kimin haqsız olması bir o qədər də önəmli deyil. Burada önəmli olan kimin güclü, arxalı olmasıdır. Söhbət şanlı Azərbaycan polisinin və onun qohumlarının bir mülkü vətəndaşı ölümcül döyməsindən gedir. Belə ki, polis əməkdaşı və onun qohumları tərəfindən ölümcül döyülən Kürdəmir rayon sakini Piriyev Qılman Qanroğlunun vəkili Bəhruz Bayramov, Baş prokuror Zakir Qaralova və Daxili İşlər Naziri Ramil Yusubova müraciət edib. O bildirib ki, cinayət hadisəsində iştirak edən 4 nəfərdən yalnız 1 nəfəri məsuliyyətə cəlb edilib. Vəkil hüquq mühafizə orqanlarına etdiyi müraciətdə Qılman Piriyevin pozulmuş hüquqlarının bərpa olunmasını, Cinayət Məcəlləsinin 126.2.4-cü və 186-cı maddələri ilə cinayət işinin başlanmasını xahiş edib. Müraciətdə bildirilir ki, 31-3-cü ay 2016-cı il tarixdə, gecə saatlarında Kürdəmir rayon polis şöbəsində işləyən polis serjantı Asif Fərəcov və onun qohumları tərəfindən Qılman Piriyev vəhşicəsinə döyülüb. Qılman qonşusu Asif Fərəcova iki həyət sahəsi arasında hasar çəkmək istədiyini bildirib, bu işin köməkli görülməsini təklif edib. Bunu dedikdən sonra Qılman axşam saatlarında namaz qılmaq üçün məscidə gedib. Polis əməkdaşı qohumları Kərim Kərimov, Elbrus Kərimov və Müslüm Kərimovla birlikdə məscidə gəliblər. Asif Fərəcov idarə etdiyi avtomobilini məscidin qarşısında dayanan Qılmanın avtomobilinin qarşısında saxlayıb və ona zəng edib küçəyə çağırıb.
Burada həmin şəxslər qəsdlə qılmanın sağlamlığına ağır zərər vurublar. Yumruq təpi ilə yanaşı onu dəmir parçası ilə döyüblər. Bu dediklərimi məscidin həyətində olan video müşahidə kamerasının görüntüləri də sübut edir deyə Bəhruz Bayramov bildirib. Vəkil bildirir ki, Asif Fərəcov və qohumları Qılman Piriyevi huşsuz vəziyyətdə qoyub hadisə yerindən uzaqlaşıblar. Bundan öncə isə qəsdlə onun əmlakına, yəni avtomobilinə dəmir parçası ilə zərbələr endirib yararsız hala salıblar. Vəkil bildirir ki, zərər çəkən şəxs başından, ayağından və qollarından ağır zərbələr alıb. Döyüldüyü gündən yataq xəstəsi olan Qılmanın ayağı 5, əli isə 4 yerdən sındırılıb. Əli ola bilsin ki, kəsilsin, kəllə beyin travması alıb. Daxili orqanları zədələnib. Müstəntiq Ramidin sözlərinə görə tibbi ekspertiza rəy verib ki, güya ancaq onun qolu zədələnib. Daha bir gəncin həyatına isə Xəzər rayon 1-ci polis bölməsinin əməkdaşları son qoyublar. Adını da qoyublar ki, bəs polis bölməsinin həyətində yıxılıb, infarkt keçirib. Polis idarələrindən son zamanlar tez-tez ölüm xəbərləri gəlir. Hamısı ilə bağlı da bir açıqlama verilir. Mərhum həyətdə yıxılıb. Jurnalist həmkarımız Natiq Ədilov demiş, heç Himalay dağlarından bu qədər adam yıxılıb ölmür nədənsə. Ya da adama deyərlər ki, niyə o zibil qabına bir dəfədə bir polis ilişib yıxılmır? Belə ki, ötən gün Bakının Şüvalan qəsəbəsi sakini Zakir Soltanov ifadəsi alınmaq üçün Xəzər rayon polis idarəsinin 1-ci polis bölməsinə dəvət olunub. Şəxsi maşını ilə polis bölməsinə gələn Soltanovun bir müddət sonra orada ölməsi barədə yaxınlarına məlumat verilib. Mərhumun yaxınları isə övladlarının döyülərək öldürdüyünü iddia edirlər. Hadisəni araşdırmaq üçün Şüvalan qəsəbəsinə yollandı. Zaur Soltanovun ailəsinin yaşadığı evi tapdı. Onun valideynləri ilə söhbətləşdik. Soldanovlar ailəsi Virtual Azorq saytına açıqlamasında Zaura polis bölməsində zor tətbiq edildiyini, onun aldığı xəsarətlərdən öldüyünü bildiriblər. Yazıblar ki, Cua Zaurun ürəyində qüsur olub. Ağ yalandır. Oğlum heç vaxt səhətindən şikayətlənməyib. Murovda hərbi xidmətdə olub. Ürəyində qüsur olan adamı hərbi xidmətə nə apararlar? Mərhumun anası Mirnisə Soltanova deyir ki, mayın 12-sində saat təxminən 12:00 radələrində evlərinə polis əməkdaşları gəlib və Zaurun harda olduğunu xəbər alıblar. Soltanova isə polis əməkdaşlarından oğlunun nə səbəbə axtarıldığını soruşduqda Zaurun cinayət törətdiyini deyiblər. 3 maşın polis gəlmişdi. Dedilər, Zaur cinayət törədib, onu aparmağa gəlmişik. Gəldim polisləri dedi ki, Zaura deyirik, özü gələr polis bölməsinə. Bundan sonra polis əməkdaşları getdilər. Zaura zəng vurub evimizə polis gəldiyini, onu axtardıqlarını xəbər verdim. Amma polisə getməməyə, atasını gözləməyə tapşırdım. Elə bil ürəyimə dammışdım. Polisə tək getməsini istəmirdim. Sözümü eşitmədi. Zaurun arxasınca qaynım Əfrail Soltanov və oğlum Sücrəddin polis bölməsinə getdilər. Qaynıma zəng vurub dedilər ki, Zaurun ürəyi gedib, xəstəxanaya aparırıq. Mirnisə Soltanova deyir. Zaurun əmisi onun ölüm xəbərini alandan sonra polis bölməsinə yollanan Əfrail Soltanov isə bunları bildirir. Zaurun aparıldığı polis bölməsinin həyətinə girəndə gördüm ki, meydi yeri uzadıblar, üzünü örtüblər. Üzünü açanda gördüm ki, Zaurun ağız-burnu qan içərisindədir. Boğazında barmaq izləri var idi. Polislər bizi itələyib bölmədən çölə çıxartdılar. Soltanov deyir ki, hadisədən 2 həftə əvvəl Şüvalan qəsəbəsində Zaura məxsus mağazadan oğurluq edilib. Zaur özü bu barədə sahə müvəkkilinə şifahi müraciət edib. 2 gün əvvəl isə Bayram adlı polis əməkdaşı Zaurun telefonuna şəkil göndərib ki, mağazadan oğurluq edən şəxslər bunlardır. Zaur da şəkillərdəki şəxsləri tapıb onlarla dalaşıb. Hüseynov qardaşları isə döyülmələri ilə bağlı Xəzər rayon polis idarəsinin 1-ci polis bölməsinə şikayət ediblər. Zauru bölməyə bu səbəbdən çağırıblar. Mərhumun atası Səxavət Soltanov övladının ölüm faktının dərin araşdırılmasını, ona işgəncə verib öldürən şəxslərin tezliklə tapılmasını və məsuliyyətə cəlb olunmasını istəyir. Mənim ümidim bircə ölkə başçısınadır. Ondan başqa heç kimdən bizə kömək olacağına inanmıram. Mən o vaxt demişəm, bu gün də demək istəyirəm, bir nəfər də olsun polis orqanlarının əməkdaşları cəzalandırılmayacaq. Ölüm hadisəsinin baş verdiyi bir saylı polis bölməsindən isə növbətçi bildirib ki, Soltanov bölməyə izahat verməyə çağırılıb. Növbətçinin dediyinə görə məsələ ilə bağlı qarşı tərəf, yəni Soltanov tərəfindən döyüldüklərini deyən şəxslər izahat verdiyindən o həyətdə gözləyirdi. Növbətçi qeyd edib ki, izahat verən şəxs çıxdıqdan sonra Soltanov çağırılacaqdı. Amma həyətdə qarşı tərəfin adamları oturduğu yerdə qəfildən halı pisləşdi, yıxıldı və vəfat etdi deyə növbətçi bildirib. Növbətçi onu da bildirib ki, hadisə yerinə təcili tibbi yardım çağırılıb. Onun dediyinə görə həkimlər qeyd ediblər ki, ölümə ürək çatışmamazlığı səbəb olub.
Daxili İşlər Nazirliyinin yaydığı açıqlamada isə deyilir ki, vətəndaş Sultanovun vəziyyəti polis bölməsinin həyətində olarkən qəfildən pisləşib və o vəfat edib. Faktla bağlı cinayət işinin qaldırıldığı barədə isə heç bir məlumat yoxdur. Sultanovun isə 5 yaşlı oğlu yetim qalıb. Sultanovların evində olarkən diqqətimizi bu fakta cəlb etdi ki, oğlunun polis bölməsində döyülərək öldürüldüyünü deyən ata ex-prezident Heydər Əliyevin və prezident İlham Əliyevin barəsində kitabların çapına maddi dəstək verib. Evin isə hər yerinə oğlunun ölümündə pay sahibi olan İlham Əliyev və bu rejimi ona miras qoyan Heydər Əliyevin fotoları bəzəyir. İctimai fəal Azər Kazımov Suraxanı polisinə aparıldığına və ondan Xəzər rayon 1-ci polis bölməsində polislər tərəfindən döyülərək öldürülən Zaur Sultanovla bağlı Facebook qeydlərinin silinməsinin tələb edildiyini bildirir. Azər Kazımov Facebook səhifəsində yazır ki, mayın 15-ci səhər saat 10-11 arası atasına zəng edərək yerini soruşub. Bildirib ki, polislər gəlib onu axtarırlar. Həmin vaxt Azər Kazımov Zahir Sultanovun yas mərasimində olub. Onun yazdığına görə polislər atası ilə birlikdə gəlib, onu aparıblar Suraxanı rayon polis idarəsinə. Polislər mülkü formada olublar və özlərini təqdim etməyiblər. Mənə aparan polis əməkdaşlarının kim olduğunu soruşdum, amma özlərini təqdim etmədilər. Polis bölməsində məni rəis müavininin yanına apardılar. Heç o da özünü təqdim etmədi. Mənə dedi ki, sən Daxili İşlər Nazirini və əməkdaşlarını yazdığın statuslarda təhqir etmisən. Mən də heç kəsi təhqir etmədiyimi dedim. Rəis müavini təhqir olaraq mənim Zahir Sultanovun ölümü ilə bağlı yazdığım statuslar Ramil Üsubovun qoçuları sözünü göstərdi. İndi siz deyin, burada bir təhqir varmı deyə Azər Kazımov yazıb. Kazımov bildirir ki, rəis müavini daha sonra ondan yazdığı statusları silməyə tələb edib. O isə heç kəsi təhqir etmədiyini deyərək statusları silməyəcəyini bildirib. Azər Kazımovun yazdığına görə polis idarəsində də Zahir Sultanovun öldürüldüyünə dair şübhələrin olduğunu təkrarlayıb. Bildirib ki, belə deyilsə bunu hüquq mühafizə orqanları inandırıcı dəlillərlə ictimaiyyətə sübut etməlidir. Kazımov aparılan söhbətdən sonra sərbəst buraxılıb. Ötən həftə həm də hakimiyyətin şəhidlərimizin 40 günü gül bayramı keçirməsi və ictimai fəalların buna sərt etirazı ilə yadda qaldı. Bu ictimai fəallardan ikisi, Qiyaz İbrahimov və Bayram Məmmədov isə etirazlarını fərqli şəkildə ifadə etdilər. Onlar mayın 9-u gecə saatlarında Heydər Əliyevin Milli Bankın qarşısında yerləşən heykəlinin üzərinə Qul bayramınız mübarək və faksi sistem yazdılar. Üstündən 2 gün keçməmiş isə polis hər iki gənci həbs etdi. Müxalif gənclərdən isə 2 gün sonra məlumat almaq mümkün oldu. Onda da məlum oldu ki, polis idarəsində onlara ənənəvi narkotika saxlama, daşıma və satma maddəsi ilə ittiham elan edilib. Amma bu dəfə hüquq mühafizə orqanları ənənəyə tam sadiq qalmadılar. Axı bu gənclər daha ağır cinayət törətmişdilər. Onların maddəsi də onlara veriləcək işgəncələ nisbətən ağır olmalı idi. Ona görə də bu dəfə həbs edilən fəalların cibinə 0,75 qram nəşə atılmadı. Bu dəfə iddia edildi ki, gənclər hərəsi əlində 2 kilogram 901 qram heroinlə şəhərin mərkəzində gəzilmişlər və polis də qəflətən onları yaxalayıb. Evlərinə baxış zamanı isə hərəsinin evindən daha 1 kilogram heroin tapılıb. Məhkəmə zamanı isə məlum olub ki, gənclərdən ASTV-nin kameraları qarşısında Heydər Əliyevin heykəlindən üzr istəmələri tələb olunub. Onlar isə bundan imtina etdikləri üçün cəzaları bu qədər ağır olub. Təsəvvür edə bilirsinizmi? Əvvəl-əvvəl gənclərimizi Heydər Əliyevin məzarı önündə baş əydirməklə sındırmağa cəhd edirdilər. Daha sonra həbsdə olan gənclərə məcburi Heydər Əliyevin kitablarını oxutduraraq işgəncə verdilər. İndi isə deyirlər ki, ata, oğul və müqəddəs sülalə naminə deyib onun heykəlindən üzr istəməlisiniz. Valla, Şimali Koreya lideri artıq bunlara həsəd aparır. Şamaxıda isə şagirdlərə Tomrisdən, Sarı Xatundan, Həcərdən, Salatın Əsgərovadan danışan tarix müəllimi öz 15 yaşlı şagirdini zorlayıb. Hər halda qız özü belə deyir. Qeyd edək ki, şagird müəllimi İbrahimov Elnur Həsənağaoğlundan 7 aylıq hamilədir. Hazırda hadisə ilə bağlı Şamaxı rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma gedir. Onu da qeyd edim ki, müəllimin atası deyir, oğlumun əli qıza dəyməyib. Ekspertizada deyir ki, düzdür, qız 7 aylıq hamilədir. Amma həm də bakirədir. Qızın anası isə ekspertlərin müəllimdən pul alıb belə rəy verdiyini, əslində qızının bakirə olmadığını deyir. İndi ekspertlər haqlıdırlarsa, onda dünya 2 aydan sonra növbəti İsanın doğuşunun şahidi olacaq. Heydər Əliyevin belə bir müdrik kəlamı vardı. Su hələ də həyat mənbəyi olaraq qalmaqdadır. Bir çoxlarınız Məlikə Əsədovanın peyğəmbər dediyi bu müdrik şəxsiyyətin kəlamına istehza ilə yanaşıb,
Eşi, bunun neyi kəlamdır? Nə baxsa belə olmama ehtimalı mı var deyirdiniz?